Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda silahlı insident olub. Oxu az haber verir ki, hadisə Səməd Urğun küçəsində qeydə alınıb. İnsident zamanı silahlı şəxs və şəxslərin iki nəfəri güllələdiyi iddia edilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən oxu aza bildirilib ki, hadisə yerinə polis briqadası cəlb edilib. Hadisə yerinə polis və təcili tibbi yardım briqadaları cəlb olunub. Araşdırma aparılır.